Cənab rayonlarında bu bölgəyə xas ənənəvi meyvəçiliklə yanaşı son illər digər meyvə bağlarının salınmasına da maraq artıb. Lənkəranın Ürğə kəndində 50 hektar ərazidə salınmış əriş, shaftalı, giləs, armud, qəvalı, heyva kimi meyvə ağaclarından ibarət bağlardan bu il 350 ton məhsul götürülüb. Hazırda təsərrüfatda mövsümi tədbirlər görülür. Budamanın son sonuncu işləridir indi hal-hazırda dərmandır qış dərmandnaməsi gedir. Burada da ki biz indi bu dövrə qədər bordo məhlulundan çox istifadə edirik. Bu ağacların növbəti ilə mövsümə sağlam keçitməyindən ibarətdir. Meyvəçilik təsərrüfatı dövlətin güzəştli kreditləri hesabına 2011-ci ildə Türk mütexəssislərin köməyi ilə salınıb. Bağda Italiyadan gətirilən şaftalı, gilas, armud, qavalı, heyva və 3 sort ərik tinləri əkilib. Xambulançay su dəriyəçasından su xətləri çəkilməylə təsərrüfatda damlama suvarma sistemləri də qurulub. Təsərrüfatın aqronomunun dediyinə görə bağlarda mövsümi işlər bir qədər gecikib. Buna səbəb oktyabr ayında yağan intensiv yağışlar olub. Hazırda havalar mülayim keçdiyindən fürsətdən maksimum yararlanmaqla işlər davam etdirilir. Budama və dərmanlama prosesi başa çatdıqdan bir müddət sonra isə bağlarda ala qotlarından təmizlənmə işləri aparılacaq. Ala qotlarından mübarizə üçün bir azdan, məsəl havalar isti keçə xoş keçərsə hərbiçi tikləri görüləcək çünki sahədə artıq alaqlotlarda patoloji xəstəliklərin yayılmasına gətirib çıxarır və onlarla mübarizə işləri gedəcək. Əkinçili qaydalarına uyğun xüsusi sxem əsasında qurulan bağda meyvə tinqləri əkildikdən 3 il sonra məhsul verməyə başlayıb. 1-ci il 1.7 kq ilə hesablaşdırıldı ki, bunlarda 7 kilik. Hal-hazırda durduq bu sahə bu illəri 1.20-25 kq məhsul uğrunda çalışırıq. Bu illəri 350 ton məhsul yığmış. 2017-ci ildə isə bağdan 500 ton məhsul götürülməsi proqnozlaşdırılır. Satışa gəlincə daha çox yerli və paytaxt bazarlarında həyata keçirilir. Amma qiymətlər ucuz olduğundan fermerlər daxili bazarına olaraq sərf etmədiyini bildirir. Qiymətlər hələ zəbolar ki, bizi qanə etmir. Bu illəri biraz biz Moskvaya da Bu konfrans armudu deyən bir növ armud var bizdə. Moskvaya da yola sala bilətdik. Müştərilərimiz var Rusiyanın bazarlarında biz e, çıxartma imkanımız əldə etsək, bu dillər inşallah Rusya bazarında biz tədarük etməyə hazırıq. Təsərrüfat sahibləri meyvə bağlarının ərazisini gələcəkdə daha da genişləndirməyi düşünür. Bu məqsədlə ərazidə tincili təsərrüfatının yaradılması nəzərdə tutulub. Pərvane Əliyeva, Şahin Mirzəyev, Lənkəran.